Koreya avtomobili sürürəm, özünə Hyundai'dir, nə Kia'dır. Mən ümumiyyətlə hamının sevdiyi avtomobili heç zaman almamışam. Heç kim Wrangler sürməyəndə gedib Wrangler alır. Üstü açıq Wrangler sürürdüm, bəli. Şəhərdə saxlayırdım və insanlar öyrəşməmişlər. Üstü açıq avtomobilə siqareti söndürüb kötüyün maşının içine atırdılar. Nazım müəllim, bəs neçə ölkədə olmuşsunuz? Saymam. Neçə ölkədə olmamışam deyə bilərəm. Unutma, motora düzgün qulluq peşəkarların işidir. Korulub fərqi hiss et. Korulub motor yağlarını yağlama mərkəzlərindən soruşun. Qutusunu görmək istəyirsinizsə, mənim TikTok səhifəmdə hazırda canlı yayımda görürsünüz. Bu VAZ 2106'dır. Artıq valid dedi ki, onların ailəsində olub. Bəli, mənim də ailəmdə olub. Atamla, bəli, atamla bir qocaldılar. Ağ rəngli, bəli, və atam deyirdi ki, Jigullərin şahıdır. Deyirlər ki, bu cünətdə ən son xarici modeli sürən də qəlbinin bir küncündə bir 06 yatır. Əfsanələr dəmirdən yox, xatirələrdən yoğrulur. Buna görə də bugün Dəmir Əfsanədə 2106'dan danışdıq. Karbüratoru mən özüm söküb yığıram. Xalq tərəfindən bilinəndir. Bəli. Siz neçənci əsrdə qalmışsınız? Ay Natiq müəllim. Bəli. Yox, karbürator nədir? Yəni karbürator sözünün gənc yaşımda, yox, gənc yaşımda müəyyən işlər var ki, özüm görə bilirim. Məcbur idin də onu. Çünki yəni sənə düz deyim, xoşuna gəlirdi bəlkə. Açığı deyim, pulum yox idi.